Salam. Bu günlərim. 10-cu sinif riyazet kitabından dərsimiz hissə-hissə verilmiş funksiyalardır. Nəmlə? Reəl həyatı situasiyalarda dəyişən kəmiyyətlər arasındakı əlaqılıqlar bir çox hallarda bir deyil, bir neçə düstur və bərabərsizliklərlə ifadə olunur. satış mağazasında ən azı 10, ən çoxu 20 dən köynək alanlar üçün bir köynəyin qiyməti 3 manat, 20-dən çox köynək alanlar üçün isə bir köynəyin qiyməti 2 manatdır. Satışdan daxil olan pulu C, satılan köynəkləri N qəbul etməklə bu iki cəmi arasını asılı yazmaq mümkündür. Deməli burada yazılacaq C = 3N. N dəyişir 10- ilə 20-nin arasını. Onu da 20-də alır. Kiçik birin burada bərabər işarələrinə. Yəni hər ikisinin ucluları alır. Onda c = 2n, n böyüklüyü 20 olduqda funksiyaları ilə ümumi şəkildə aşağıdakı yazılışı ifadə etmək olar. Deməli, c-ni yazırıq, is dem işarəsi e, mötərizə açırıb 3n və 2. n-im dəyişdi işte 10 ilə 20-nin arasında, yəni 10-dan böyük, 20-dən kiçik olan halı. Burada isə n-in böyüklüyü 20 olan halı. Fikir verir ki, n 15, 20, 30, 40 olarsa qiymətləri e, tapaq. Araştırma aparırıq. Bax, mənim n-im 10 ilə 20-nin arasındadır. Burda hansını yoxlaya bilərəm, hansını yerinə yazıb tapa bilərəm. Əlbəttə ki 15-i və 20-ni. 30 və 40-ı mən 1-ci üsulumda, e, yəni 3 n-də yerinə qoyub yoxlaya bilmərəm. Çünki mənim n-im 10-dan böyük, 20-dən kiçikdir. Yəni 15 və 20-ni, 20-ni bərabər olduğuna görə yerləşdirə bilərəm. Sonra ikinci hala baxıram, ən böyük 20 halına. Ən böyük 20 halı üçün isə verilmiş bu endlərdən 30 və 40-ı mən yaza bilərəm yerinə. 30-du və 40-ı, çünki n 20-dən böyükdür. Deməli, 15 və 20-ni 1-ci düsturda, 30 və 40-ı isə 2-ci düsturda yerinə yazıb tapmaq mümkündür. Demə bax bu buradakı kimi, yəni C15-i taparkən 3-ü burda 15-ə 45, C20-ni taparkən 3-ü burda 20-yə 60. Digər-digər, yəni istədiyimiz n-nin e, 20-dən böyük hal üçün istədiyimiz e, rəqəmi burada yerinə yazıb bilərik. Sonra yox burada J30 və J40-ı təyin edirlər. Tən oblastının müxtəlif aralıqlarında müxtəlif düsturlarla verilən funksiyalara hissə-hissə verilmiş funksiyalar deyilir. Yəni o hissə-hissələrinə verilir. İndi yəni, onaya baxaq. Hissə-hissə verilmiş funksiyanın qrafikini quraq. Fikir verin, bizim bu qrafikimiz var. Qrafikimiz iki hissədən ibarətdir. Birinci hissə və ikinci hissə. Birinci hissə üçün ayrı düstur, ikinci hissə üçün ayrı düstur çıxarılır. Baxaq. -1/2x - 1/2x < 1 olduqda x - 2 x bərabər 1 olduqda bu verilmiş bizim funksiyamızdır. Həll elə bu funksiyanın qrafikin x = 1 nöqtəsindən solda y = -1-də bir, bir düz xəttdir. x = 1-dən sağda isə x - 2 düz xəttinin üzərinə düşür. Baxın bu qayda ilə çəkilir. f1 bərabər -1 olduğuna görə baxın f1 f1 görürsüz? Gəldi düşdü ara. Nə tipdir? Burada 2 damiya 1 deyib bilər. 2 damiya 1 bir deyib bilər. 1-dən düşdü mənfi 1-in tuşuna. Bax bu qaraladığım nöqtə bura funksiya bura. Buruqda 1-də mənfi 1. E, təp, deməli təpəsidir. 1-mənfi 1 nöqtəsi və olan sılıq xətt. Bax burada sındı xəttim sındı burada. Ona görə sılıq xəttdir. Və təpə də oldu 1-mənfi e, 1 təpəsi funksiyamızın. Qələmi vərəqtdən ayırmadan qrafikə təsvir etmək olarsa, e, belə funksiya kəsilməzdir. Yox, əgər qələmi verəqdən ayırırıqsa bizcə gələnə bax, bax burada ayırırıq. Bunu çəkirik, sonra gəlirik bunu çəkirik, sonra gəlirik bunu çəkirik, ayrıldı. Amma burada bax qələmi ucundan tuturam, gətirirəm, buradan da qaldxıram. Yəni qələm dayanmadı. Bax boşluqlara fikir verin. Bunlar o deməkdir ki, alır. Funksiyanı bunu alır. Biri bax 0-ı alır, bu da 1-i alır. Burda alıb, burda alıb, burda alıb, budal. Burda alıb, burda. Qaralanırsa o deməkdir ki, alır. Alır nə deməkdir? Bərabər işarəsi var. 0-dan x isin 0-dan böyük, bərabərdir, 1-dən kiçikdir. Baxın. 0 alır, 1 alır. Burda x-ın 1 ilə 2 arasında biri alır, ikini alır. Biri alır, ikini alır, ikin alır. Alır, ikin alır. Eyni zamanda hər ikisini ala bilməz. Biri boş qalmalı dairənin, biri qaralanmalıdır. Yəni bu şərti həmişə nəzərə almalıyıq. Bu funksiyanın qrafiki pilləvari hissələrdən ibarətdir. Bax, pilləvari, adlandırdı pilləvari. 40, yəni e, deməli qrafikə 40 xətt olduqda funksiya kəsiləndir. 40 xətlərlə ibarət olduğuna görə deyirik kəsilən funksiyadır. Yəni biz onu qələmi çəkərkən bunu çəkirik, sonra saxlayırıq, bunu çəkirik, sonra saxlayırıq, bunu çəkirik. Yəni qələm dəftərdən, vərəqdən e, aralanır. Hər bir ədədə bu ədədin tam hissəsini qarşı qoyan tam hissə funksiyası f(x) = x kimi yazılır. Qurulan qrafik tam istif funksiyasının 0.4 aralığındakı qrafikidir. Fikir verin, baxın, 0-da başlayıb 4-də bitib. Yəni tən nöqtəsi desəm 0-la 4 arasındadır. Funksiyanın qiymətlər çoxluğu desəm birdən qalxıram, altdan qalxıram, qalxıram, qalxıram. bax bura. Deməli bura 1, 2, 3, 3 olacaq. Sonra rəngsiz dairəcik F4 fərqləndirici olduğunu göstərir. Hə, bax bunu qeyd etdimmi? Yəni bu dairəciklə nədir? Almır. Almır. Boşluqdursa al fərqlidir, al. Belə verəkləri davam edək. Burda isə bir nümunəyə baxaq. Vaxtımız bitməy üzrədir. İstəyisə bir tapşırıq, bir hissəsə verilmiş funksiyanın qiymətlərini arqument verilən qiymətlərində hesablayım. Fikir verin. f(x) = 2x - 3, burada 3x + 5. Şərt verilib ki, x < 4. Burada x e, > 4-dən A bənnə baxın. X-in 1.5-dir. X + 4, x - y x 12-dir. X-ı 4-dən kiçikdirsə, burada 4-dən kiçik halları hansılardır? Bax, 1.5 4-dən kiçikdir, kiçikdir və bərabər işarəsi də var, onu da qeyd eləməliyik. Bax, 4 dörd, 4-ə bərabərdir. Məntiq ki 4-dən kiçikdir, kiçikdir. Deməli bu A da, B də, C də 1-ci funksiyamızı yerinə yazacağıq, tapacağıq. Yəni 2-ni vuracağıq 1.5-ə, çıxacağıq 3-ü. Burda x = 12 alınına baxırıq. x bərabərdir. x > 4 halı 3-dür. Axı 14-dən böyükdür. 12-ni yazırıq bax ikinci funksiyamıza. 3-ü vururuq 12-yə. 36, üzərinə 5 gəlir 41. Bu qaydaları tapılacaq. İndi bu, digərini, ikinciyə baxaq. Verilibdir bizə bu funksiya f(-2), f(-1), f(0), -1, 1, 4 hallarına baxırıq. x <= 0 Hansı da mənfi 2-dən ki, kiçik bərabərə kiçikdir? -1 kiçikdir, kiçikdir. 0 kiçik bərabərdir, bəli bərabərdir. if 1 0-dan kiçik bərabərdir, xeyr. if 4 kiçik bərabərdir, xeyr. x > 0 halları üçün if 1 və if 4 halları uyğun gəlir. Bax, buruqda 1-i gətiririk kökün altına yazırıq. Kökdə 1 dənə çıxır. 1 4-ə gətirib yazırıq. Kökdə 4 dənə çıxır. 2 ikinci burda isə f - 2-ni birinci də birinci funksiyada f - 2 x-də qoyacaq yerinə. Yəni -2-ni buraca qoyacam. -2-yə 4. Bax bu qaytarıla. Edəcəksiniz. Sağ. Ol.